Salamlayıram hər bir kəsi. Volvo markalı avtomobil yaxınlaşıb yanımıza. Deməli, ruçkaların iç tərəfi, yəni əlcəyin içi, belə gördüyünüz kimi paslanıb, çürüyüb. Deməli, üç qapının üçü də bu vəziyyətdədir. Bu birinci nömrə əlcəklər çıxacaq, paslar yonulacaq. Sonra dərman vurulacaq pasa qarşı. Sonra təzədən pas qaldırmasın, kraskanı bu vəziyyətə salmasın deyə. Çıxartdıq. Deməli, bura vagonda 20 deyə. Qapının bu əlcəyin iç tərəfləri, əlcəyin oturan yerləri daha doğrusu. Bura vagonda 20 deyə bunları əllə təmizləyəcək. Deməli, ruçkanın altında, əlcəyin altında qalan hissələri də əllə təmizlədik. Bu bir, bu da ikincisi. Yandıq təmizlədik. İndi bunun üstündə müəyyən dərmanlar vardı. Ona görə ki, pası tam təmizləyib, yəni dəmiri ideal eləmək olmur. Çünki pas dəmirin içinə girib, dəmiri yeyib, gəlib dəmirin içinə nüfuz eləyib. Bax, burada videoda görsəndiyi kimi, yəni bu xırda iğne ucu boyutda olan pasları, yəni bunları təmizləmək olmur. Çünki bunları biraz da yonsan dəmir deşiləcək. Ona görə bunun üstündə müəyyən dərmanlar vurulacaq ki, bu içəridə qalan bir balaca paslar bir müddətdən sonra kraskanı qaldırmasın, təzədən üzə verməsin deyə. Ya o da dərmanlar da qarşısını alır, bunun qarşısını alır. Yəni o pas qalır altda, detalın altında, kraskanın altında, qunutun altında qalır. Yəni onlar üzə çıxmır. Təbliğ elədik, epoksitlə qurunt vurduq, altdan üstündən şpaklovka çəkdik. Müəyyən dərmanlardan da vurduq ki, sonradan pas verməsin, qaldırmasın üzə. İnşallah indi qurunt vuracaq, 4-1-1 vuracaq, qalıb uyandan sonra sürtüb rəhləyəcək. Quruntunu vurduq, qaldı inşallah rəyləmək. Quruyandan sonra sürtüb rəylənəcək.